ən azından oğrular görərək qorxur və yaxud çəkinirlər də bundan, ən azından bunu. Və yaxud qətil hadisələri daha az törədilə bilər. Biz həyat evində qalaraq və məhəlləmizi özümüz çəkdirmişik. Binaların girişində, evlərdə və digər ərazilərdə kameraların olması vacibdir. Bu da son günlər baş verən hadisələrdə bunun nə qədər vacib olduğunu göstərdi. Elə insanlar da kameraların quraşdırılmasının vacibliyini deyir. Kamera o nə qədər yaxşı idi? Elə kamera qoşsalar, yəni çox adama kömək edə bilər. Herhalde cinayətkarların özü də bir hani hiss eləyər ki, cinayətin tez bir zamanda açacağını. Bina evində yaşayırım, mənim nəyimə lazımdır. Daxili İşlər Nazirliyi tərəfindən şəhər ərazisində quraşdırılan təhlükəsizlik kameraları ilə yanaşı, vətəndaşların da özlərinə məxsus obyektlərin, mənzillərin, blokların girişində kameralaşmaya üstünlük verməsi tövsiyə olunur. Oğurluq hallarına qarşı mübarizədə əsas metodlardan sayılan təhlükəsizlik kameralarının arxiv görüntüləri, cinayətlərin açılması, sübutların toplanılması, eləcə də şübhəli şəxsin müəyyən olunaraq məsuliyyətə cəlb olunması istiqamətində mühüm amillərdən biri sayılır. Bütün bunları nəzərə alaraq vətəndaşlar bilməlidir ki, əgər hər hansısa bir obyektin talanma cəhdi varsa, kameranın orada olması o cəhddən çəkindirəcək. Hər hansı bir hadisə, oğurluq hadisəsi deyək və yaxud sosial şəbəkələrdə yayılan cinayət hadisəsi, yəni bu tip hadisə yarandıqdan sonra müştərilər daha da bir kamera haqqında aktivləşir. 30 manatdan başlayır ümumi həyətyanı ərazinin nəzarəti üçün 65-70 manata kimi var. 400 manat, 500 manat, yəni bu böyük ərazilərə nəzarət üçün olan kamera modelləri var.